Salam əziz izləyicilər. Bu videoda 12 noyabr tarixində keçirilmiş zirvə kurslarının blok imtahanından, yəni blok imtahanı 1-dən 9 və 10-cu sinifə aid olan fizika suallarının izahını verəcəm. Xatırladım ki, 11-ci sinifin izahını öncədən paylaşmışam. Sadəcə ehtiyac yarandığına görə, yəni istəndiyinə görə, istəndiyinə görə bunu da paylaşacağam. Digərlərin izahları açıqlamada yerləşdirəcəm üç sualla başlayırıq. Cismin başlanğıc vəziyyətini onun son vəziyyəti ilə birləşdirən istiqamətləmiş düz xətt parçasına bu yer dəyişmədir. Cismin başlanğıc vəziyyəti ilə, yəni hərəkətin başlanğıc vəziyyəti ilə son vəziyyətini birləşdirən istiqamətləmiş düz xətt parçası. İstiqamətləmiş olması da çox mütləqdir, çünki yer dəyişmə vektorial kəmiyyətdir. İkinci sual. Fiziki kəmiyyəti seçin. Burda məsələn, mevzur qad cihazdır. Ona görə 2 olan cavabı atırıq. Sonra termometr yenə cihazdır. 4 olan cavabı da atırıq. Cavab ya 1 3, 1 də 3 5-dir. Məsələn, tərəzi də cihazdır. Ona görə 1 olan cavabı da atdıq. Cavab sıxlıq və yol bunlar fiziki kəmiyyətlərdir. 3 və 5. 33. Spidometrlə ölçülür. Burda bucaq sürəti saniyə ölçənlə ölçülür, yol ruletka ilə, təcil akselometr ilə. 2 sürət qaldı, orta sürət və ani sürət. Orta sürəti ölçə biləcək cihaz yoxdur, çünki orta sürət sadəcə hesablama üçün, yəni dəyişən sürətli hərəkət xarakterizə etmək üçün S ümumi bölünsün T ümumidir. Spidometr ani sürəti ölçmək üçün istifadə olunur. Ani sürət zamanın verilmiş anında və verilmiş nöqtədə olan sürətdir. 34 Uzunluğu 150 metr olan qatar 250 metr uzunluğundakı tuneli 50 saniyə keçərsə qatarın sürətini hesablayın. Burada ümumiyyətcə qatar tuneli tamamilə keçməyəndəncdir söhbət. Ona görə qatarın getdiyi yol həm öz uzunluğu, yəni 150 metr, üstə gəl tunelin uzunluğudur. Bu ikisini toplayaanda ümumi getdiyi yol 50 saniyə, ümumi getdiyi yol 400 metrdir. Və V-ni tapanda V = L / T-nə 400 bölünsün 50 8 metr bölünsün saniyə. Yenə qeyd edirəm, qatarın tunel keçməsi üçün bir öz uzunluğunun getməli, bir də tunelin uzunluğunun, yəni tam keçməyindən gedir söhbət, ona görə də ikisini topladıq. 35. Vektorial fiziki kəmiyyət hansıdır? Məsələn, həcm skalyardır, kütlə skalyardır, temperatur skalyardır. Yolda skalyardır, burada yalnız yer dəyişmə vektorialdır, çünki 1-ci sualda demişdi, yer dəyişmə hərəkətin başlanğıcı ilə sonunu birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. 36. Hərəkət tənliyi 5t2 + 4t - 10 olan maddə nöqtəsinin sürətin proyeksiyasının zamana aslığının necə olar? Bunu 2 üsulla izah edəcəm. Biri törəmə üsuludur. Törəmə ilə sorulan belə yazacağın V = x' şiştirik, törəməsin alanda 5t kvadratının törəməsi verir 10t üstə gəl 4t-nin törəməsi 4. Onun da törəməsi getdi 0-a. 10t üstə gəl 4. Yəni, ya da 4 üstə gəl 10t. Biri belədir. Digərini tapmaq üçün bəlkə bəziləriniz aşağı sinif olduğunuza görə törəməni bilmirsiz. x bərabərdir 5t kvadratı üstə gəl 4t - 10. x-in tənliyini burada yanında yazıram. x bərabərdir x 0 üstə gəl v0t üstə gəl at kvadratı bölü 2. Yəni yanında t olmayan tək verilmiş x0'dur. Yəni kənarda yazsaq x0 = 10'dur. Daha doğrusu -10. Qarşıda mənfi var. Quda mənfini qeyd edeyim. x0 mənfi oldu. Sonra v0t-nin yanında dolandı. Yəni v0 = 4'dür. Təcilə baxsaq a bölünsün 2-ni 5 verib. Yəni 5d isə a = 10-dur. Təcilin 10, 10 və 0-ın 4 olduğunu bildik. V-nin düsturunu bilirsiniz. V = v0 + at, yəni 4 + 10t. 1-ci sual, yəni qara rənglə yazdığım, burada 1-ci yazdığım törəmə üsuludur. Törəmə üsulu daha rahatdır. Sə də x-in 1 dəfə törəməsini alırıq, bizə verir sürəti. Törəmə üsulunu bilmirsinizsə, tənliyi köçürürsüz bura, tənliyin altında x-i yazırsınız baxırsız ki yanında t olmayan x0'dur. Yəni başlanğıc koordinatdır. Yanında sadəcə t olan başlanğıc sürətdir. t kvadratı olansa a bölünsün 2-dir. Çünki bu at kvadrat bölücdür. Ona görə a-nı götürdük 10. Təcil 10, başlanğıc sürət isə 4-dür. Sonra 37-ci sual. Maddə nöqtə düz xəttli hərəkət edir. Hansı hallarda yol yer dəyişmənin modulundan böyükdür? Çox önəmli suallardan biridir, həm də qəbula düşüb. Burada bu şərti götürməliyik: L > S-dən. Çünki ümumiyyətlə yol yer dəyişmədən böyük və ya bərabər olur. Nə zaman bərabər olur? İstiqamət dəyişmədikdə. Sürət qrafikində bilirik ki, sürət qrafiki zaman oxunu kəsirsə, istiqamət dəyişir və istiqamət dəyişdiyi anda yol yer dəyişmədən böyükdür. Burada yol yer dəyişmədən moduluna böyükdür. Deyir. Öncə hansılar bərabərdir, onları kənarlayışdırırıq. İstiqamətin dəyişmələri 1 V2-dir. Bir də 4-cü sualda. Çünki diqqət edirsinizsə, orada zaman oxunun kəsmə yoxdur. Yenə qeyd edirəm. Sürət qrafikində zaman oxunu kəsdikdə neçə dəfə kəsirsə, istiqamət o qədər dəfə dəyişir. Bu qrafiklərdə istiqamət dəyişmədiyinə görə yol yer dəyişməyə bərabərdir. 5-ci sualda istiqamət dəyişdiyi üçün yol yer dəyişmədən böyükdür. Eyni ilə 3-cü sualda da istiqamət dəyişdiyi üçün yol yer dəyişmədən böyükdür. Cavab C variantıdır. 38. 0,66 km/dəqiqə sürəti metr/saniyə ilə ifadə edin. Belə sualları yazmaq üçün 0,66-nı yerində saxlayırsınız. Kilometrin yerinə yazırsınız 1000 metr, dəqiqənin yerinə 60 saniya. %66-nı 1000-ə vuraanda bu bizə verir 660 bölünsün 60. 66-nı da 6-ya böləndə 11 metr bölünsün saniyə. Yəni kilometrin yerinə 1000 metr, ə deməli dəqiqənin yerinə isə 60 saniyə yazdıq. 39. Cismin sürəti 6^2 təşəklindədir. Bu cismin 10 saniyədə getdiyi yolu hesablayın. Öncə tənliyi biraz aydınlaşdıraq. V = 6 üste 2t, yəni v = v0 üste lat. Tənlikdən də görürük ki, v0 = 6-dır və a = 2-dir. Burdan s-in düsturunu yazaq, bərabər təcili hərəkət üçün s = v0t üste a t kvadratı bölünsün 2-dir. Kəmetləri yerinə qoyanda v0 6-dır və bizə deyir ki, 10 saniyə ərzində 6 vurulsun 10 üste 2 vurulsun 10-un kvadratı bölünsün 2. Burada 6 dəfə onun 60, üstə gəl 2-lər ixtisar gedir, onun kvadratı da 100. Cavab olur 160 metr. Yə bənd dedim. 40-cı sual. Cisim A-dan B-yə və B-dən C-yə boyunca hərəkət etmişdir. Bura A nöqtəsi düşməyib, A burdadır. Və cismin yer dəyişməsi 10 metr olarsa, BC məsafəsini hesablayın. Buradan yer dəyişmə bu məsafədir. Yəni yer dəyişmə başlanğıcla sonu birləşdirən düz xəttdir. Burdan da Pifaqor teoreminə görə görsək S bərabərdir kök altında 6-nın kvadratı, bura da x desək 3 + x-in kvadratıdır. Və S də 10 olduğuna görə kökdən azad eləmək üçün yazıram S kvadrati bərabərdir 6-nın kvadratı + x kvadratı. X kvadratı bərabərdir S Yəni 10dur. Onun kvadratı 100 - 36, yəni 6-nın kvadratı qaldı 64. X kvadratı 64 isə, deməli x bərabərdir 8 metr. Yəni BC hissəsi 8 metrə bərabərdir. Bir-birinə perpendikulyar olduğu üçün yer dəyişməni kök altda kvadratları cəmi ilə tapdıq. 41. Avtomobil yolun birinci yarısını 10 metr/saniyə sürətlə, digər yarısını isə 30 metr/saniyə sürətlə hərəkət edibsə, Bütün yolda orta sürətini hesablayın. Əslində burada da, deməli, birbaşa düsturla yaza bilərik, amma mən daha çox tərəfdariyam ki, orta sürəti tapmaq üçün ümumi yol bölünsün ümumi zaman düsturunu işlədəsiniz. Yəni S ümumi bölünsün T ümumidir. S ümumini yazırıq S1 + S2 bölünsün T1 + T2-yə. S1-in yerinə S/2, çünki birinci yarıdır. S2-nin yerinə S/2. Təbrin yerinə S1 bölək V1. Yəni S bölünsün 2 * 10 20, digərində isə S bölünsün 2 * 30 60. Kəsrinin yuxarısına baxsaq, kəsrinin sürəti bizə S verir. Məxrəcdə 20 ilə 30-a ortaqma, 20 ilə 60-a ortaq məxrəc elə 60dır. 60-ı 20-yə böləndə 3S, bir də burdandır olur 4S. Tərsinə dönər. 60S bölək 4S. 60-ı da 4-ə böləndə 15 m/s. B bəndidir. Əslində belə sualları həll etmək üçün, yəni yolun bərabər yarılarında getdiyi üçün hazır düstur var. Hazır düsturumuz belədir. Cərf bu hal üçün V orta bərabərdir 2 V1 V2 bölünsün V1 + V2. Yəni 2 V1 V2 dediyimiz 2 vurulsun 30 vurulsun 10 bölünsün 40. V1 + V2. İxtisara apardıq, 2-ni 30-a vurduq, 60, 60 da 4-ə böləndə 15 m/s. Bu yolun bərabər yarlarında olduqda bu düsturla, yəni 2V1V2 / V1 + V2 ilə yaza bilərsiniz. Əgər düsturu xatırlamırsınızsa, aşağıda qara ilə yazdığım kimi ümumi yolu tapıb ümumi zamana bölürsüz. 43-cü sual. Koordinatın zamanla asılıq qrafikinə əsasən təcilin proyeksiyasını zamanla asılıq qrafikini çəkin. Öncə birinci hissəyə baxırıq. Birinci hissədə x oxu istiqamətində yavaşlayır. Bunu parabola təamlayanda, diqqət edirsiniz, parabola ağzı aşağıdır. Parabola ağzı aşağıdsa, aşağı deməli a kiçikdir 0-dan. Yəni birinci hissədə a kiçikdir 0-dan, sabitdir və mənfidir. İkinci hissə bərabər sürətli olduğuna görə düz xəttli bərabər sürətli, burada a bərabərdir 0-dır. Deməli, mənfi və sıfır cavab A variantıdır. Sizə yeyinəşan və yavaşlan qrafik görəndə qrafikdə nəyi izləyirsiniz? Əgər parabola ağzı aşağıdırsa, a < 0-dır. Yox, parabola ağzı yuxarıdırsa, deməli burada a > 0-dır. Düz xətt olduqda isə təcil sıfıra bərabərdir, çünki bərabər sürətlə hərəkət edir. 45 Bucaq sürətini hansı cihazla təyin etmək olar? Bucaq sürətinin düsturlarından xatırlasaq, omega = məsələn 2 pi bölünsün t-dir. Və ya xod ki 2 pi n-dir. Həm bucaq sürəti, həm tezlik, həm də period saniyə ilə təyin edilir. Yanında sürət göstərinə görə spidometrlə qarışdırmayın. Spidometr ani sürəti ölçür, xətcəş məsafəni, akselometr təcili, ölçü lenti də məsafəni ölçmək üçün istifadə olunur. 44. Çevrəzə bərabər sürətlə hərəkətdə hərəkət zamanı hansı kəmiyyət sıfıra bərabər ola bilər? Ümumiyyətlə mexaniki hərəkət zamanı yer dəyişmə sıfıra bərabər ola bilər. Məsələn, mərkəzə qaçma təzyidi sıfır olmaz, çünki sürətin yalnız modulu sabitdir çevrəzə hərəkətdə istiqamət dəyişməsi təzyid yaradır. Dövrətmə tezliyi sıfır olmaz, o zaman çünki dövrətmə tezliyi vahid zamanda dövrlərin sayıdır. Xətti sürət sıfır olmaz, olsa çevrəz hərəkət sayılmaz. Sürünə tərsəylər yolda sıfır ola bilmir. Çünki yol skalyardır. Yalnız yer dəyişməsi sıfır olur. 45. Saatın saat əqrəbinin 12 saat ərzində getdiyi yol 60 sm olarsa yer dəyişməsini təyin edin. Saatın saat əqrəbinin periodunu yazsaq T saat bərabərdir ilə 12 saatdır. 12 saatda getdiyi yol 2πr-dir. Yer dəyişməyisə 0-a bərabərdir. Çünki başladığı yerə qayıdır. Ümumiyyətlə çevrəzə bərabər sürətlə hərəkətdə Tam periyotta, burada 12 saniyə tam periyoddur. Yer dəyişmə 0-dır. Çünki cisim başladığı yerə qayıdır. Yer dəyişmə də başlanğıcla sonu birləşdirən düz xəttdir. Deyək ki, A-dan başlayır, bir tam dövr eləyir, yenidən A-ya qayıdırsa, yer dəyişmə 0-dır. Başlanğıcla son üst-üstə düşür. 46. Radiusu 50 sm olan disk 3 saniyədə 6 dövr edir. Diskin kənar nöqtəsinin xətti sürətini təyin edin. Burda 3 saniyədə 6 dövr edir dediyinə görə öncə xətti sürətim belə bir düsturun yaza bilərik və bərabərdir 2πr er, bölüyə t. Kəmetləri yerinə yazsaq 2 vurulsun 3π, yəni 3, radius 50 santimetrdir. Metrə çeviririk 50 santimetr bərabərdir 0.5 metr. Dövrlərin sayı 6 və bölünsün 3. 3-lə 3-ü ixtisar aparıram. Burdan İçini 0.5-ə vuranda 1 verir, cavab olur 6 metr bölünsün saniyə. Bunu başqa üsullarla da həll edə bilərsiz. Yəni kənardan, çünki sürətin bəziləriniz bu düsturu xatırlamır, onda öncə periodu taparsınız. T bərabərdir kiçik t bölək n, yəni 3 bölünsün 6, bu 0.5. Period 0.5-dir. V-nin də 2πr bölək t düsturunu yazsaq 2π 2 dəfə üçün 6, radius 0.5, period da 0.5. Cavab olur 6 m/s. Ya da birbaşa elə 2πRn/T düsturu ilə hesablamaq olar. 47. Hərəkət tənliyi 4t^6 bu x1-dir və x2 = -8^6 kimi verilmiş şəklində verilmişdir cisimlərin. Cisimlər neçə saniyə sonra görüşərlər? Cisimlər görüşəndə koordinatları eynidir. Koordinatları eyni olduğu üçün yazırıq x1 = x2-yə. Bu tənlikləri bərabərləşdirsək 4t + 6 = -8 + 6t-yə. Burdan öncə t-ləri bir tərəfə keçirsək, t-ni bura keçirirəm. 6t-dən 4t-sini çıxdıq, qaldı 2t = -8 də bura keçirəndə 6 ilə 8-i toplayanda verilə 14 də bərabərdir 7. Yəni 7 saniyə sonra görüşəcəklər. Əslində tənliyə diqqət eləsəz, tənliklərdə 7-ni yerinə qoysaq, məsələn, birinci də 4 dəfə 7-m 28, üstə 6 gəlirik, verir 34. İkincidə 6 dəfə 7-m 42, 42-dən 42 8-i çıxanda yenə 34. Yəni görüşürlər, koordinatlar eyniləşir. Görüşməni tapmaq üçün sırf koordinatları eyniləşdirmək lazımdır. 48 Saatın saat əqrəbi 5 sutkada neçə dövr edər? Öncə saat əqrəbinin periodunu yazırıq. Saat əqrəbinin periodu 12 saatdır. Həssinə bilirsiz ki, bu 1 sutkada 2 dövr deməkdir. 5 sutkanın neçə saat olduğunu tapanda 5-i vururuq 24-ə. 5-i 24-ə vuranda bu verir. Deməli 120 və dövrlərin sayını tapanda n bərabərdir kiçik t bölünsün böyükdir 120-ni bölürük 12-yə cavab olur 10 dəvrl. İstəsəz belə də şifayət yaza bilərsiniz. Yəni bir sutkada 2 dövr edir, çünki bir sutka 24 saatdır. Burdan kənarda yazıram, bunu yadda saxlayım. Yerini öz ətramda fırlanma periyodudur. Bir sutka 24 saatdır. Ona görə bir sutkada 2 dövr edirsə, 5 sutkada 10 dövr edər. Belə də yazmaq olar tənasüb kimi. 49. Avtobus gedilən yola sərf olunan zamanın yarısını 54 km/saat sürətlə, digər yarısını isə 25 sürətlə getmişdir. Bütün hərəkət müddətində avtobusun orta sürətini tapın. Bu sualda birinci işiniz 54 km/saatdır, yəni V1 = 54 km/saatdır. Bunu metr/saniyəyə çevirirsiniz. 54-ü yerində saxlayıb Ya 18 də 5-ə vurursuz ya da 1000-ə vurub 3600-ə bölürsüz. Cavab olur 15 m/s. Əgər zamanın birinci və ikinci yarısı deyilsə, burada V2 də bərabərdir 25-dir. Orta sürəti bu düsturla tapmaq olar. Yəni zamanın bərabər yarıları olandır. V1 + V2 / 2. 15 + 25 / 2 40-ı 2-yə bölürük 20 m/s. veya yaxud eğer bu düsturu da orta süratı tapma için yine ümumi yolu, ümumi zamana böləcəyin. Bunu da necə edirik? Orta sürat tapanda V orta beraberdi. S1'in yerine V1 T1 yani V1 dediğim 15'ti. 15 vurulsun T bölü 2 birinci yarısı. Üstelik V2 T2 yani 25 vurulsun T bölü 2 bölünsün. T bölü 2 T1 üstelik T2 T bölü 2. Çətin məxrəcinə baxsaq t verir. Yuxarıda isə 2-də t-ni çıxarsaq kənara 15^25. T-lər ixtisar gedir, qalır 15^25/2. Yəni V1^V2/2. 40-ı da 2-yə böləndə 20. Yenə orta sürəti tapmaq üçün ümumi yol bölünsün ümumi zaman düsturundan istifadə edərik. Əslində bərabər zamanlar olanda orta sürətin hazır düsturu var, bu şəkildədir. V1 + V2 / 2. Amma əgər bu düsturu bilmirsinizsə, normal V1 T1, yəni S1 + V2 T2 / T1 + T2 ilə də yazmaq olar. Yəni aşağıdakı kimi. 50. Çevrə üzrə bərabərsürətlə hərəkət edən maddi nöqtənin xətt sürəti 6 təcil 9-dur. Çevrənin radiusunu hesablayın. Verilənləri yazsaq, deməli V = 6 Ve A bərabərdir 9, R bərabərdir suala. Buradan A bərabərdir V kvadratı bölünsün sturun, işte A, R düsturunu işlətsək. A R'i tapanda R bərabərdir V bölünsün A. V 6'dır, kvadratı verir 36, bölünsün 9 olur 4 metr. 51. Verilmiş radiuslu, verilmiş demək sabit deməkdir. Yəni r bərabərdir konstantdır. Çevrəyə-sıra hərəkət edən maddi nöqtənin bucaq sürətinin zamana xaslıq qrafiki verilmişdir. Xətti sürətin zamana xaslıq qrafiki hansıdır? Burdan fikir veris bucaq sürəti sabittir. Bucaq sürəti sabittir və v-nin belə bir düsturu var. v = omega r. Xətti sürətlər radiusun hasilinə bərabərdir. Radius sabit, bucaq sürəti sabit. Deməli v də bərabərdir konstant olur. Yəni sürətin də modulu sabittir. İstiqaməti isə hər an dəyişir. 52. Eulerin diaqramı. Verilmiş radiuslu çevrəzə bərabərsətlə hərəkət etdiyi üçün uyğun fəntləri müəyyən edin. Period və bucaq sürəti. Dövrətmə tezliyinin tərs qiymətidir bu periodlu, çünki T bərabərdir 1 bölünsün N-dir. Tezliklə period qarşılıqlı tərsin mütənasibdir. 1 perioda aittir. Vahidə radian bölünsün saniyədir bu bucaq sürətinə aittir vahidə BS-də əsas vahiddir, perioddur. Çünki bu saniyədir. Saniyə ölçənlə ölçmürlər, hər cinsə aittir. Phi bərabərdir omega, ə, üzr istəyirəm, omega bərabərdir phi bölünsün T düsturu ilə ifadə olunur. Bu da bucaq sürətidir. 1 3 4 və 2 5. Açıq tipli tapşırıqlardır. Sükunət vəziyyətindən düzxəttli bərabər təcil ilə başlayan avtomobil 6-cı saniyənin sonunda sürəti 18 olmuşdur. Bu avtobusun ilk 10 saniyədə getdiyi yolu hesablayın. Sükunət vəziyyətindən başladığına görə birinci bunu qeyd eləyirik, V0 = 0-a. V0 0-dursa, V = at ilə tapılır və buradan a-nı tapanda a = V/t. Sürəti 18, zaman 6, təcil olur 3. 10 saniyəcəddi yolu tapanda S = A^2/2 ilə yazırıq. A-nın yerinə 3 yazsaq, T-nin yerinə 10. 10-un kvadratı bölünsün 2. 10-un kvadratı, kvadratı 100, 100-ü 3-ə vurduq, 300 300-də 2-yə böləndə cavab olur 150 metr. Öncə v0=0 yazdık ve = at'den, çünkü aslında v'nin düsturu belədir v0+at. Başlanğıc sürət 0 olanda v = at olur. v = at'dən tapdıq ki, a = v/t, yəni 18/6=3. Sonra isə at^2/2-də a-nın yerinə 3, t-nin yerinə isə 10 yazdık, çünki ilk 10 saniyədir. 54. Sürətin zamana asılıq tənliyi 6t-10 şəklində olan cismin təcilinin qiymətini təyin edin. Başında burada V bərabərdir V0 + AT-dir. Yəni tənlikdə verilib. V-ni burada yazsaq 6t - 10. Fikir verisə yanında t olmayan V0-dur. Yəni V0 bərabərdir -10-dur. T-nin yanında olan A-dır. A bərabərdir 6. Yəni heç bir hesaba falan ehtiyac yoxdur burada. 55 Radiusu 3 metr olan, çevrəyə bərabərsətlər içində maddə nöqtənin dönmə bucağının zamanla üstüyü 6tdir. Onun sürətini hesablayın. Əvvəlcə f-nin düsturunu xatırlasaq, f = omega t. Burada f-ni verib 6t, yəni f = 6dir. Üzr istirəm, omega = 6dir. Omega 6dısə və bərabərdi omega r düsturunu yazsaq 6 vurulsun radius 3 Cavab 18 metr bölünsün saniyə. Törəmə bilənlər bilir ki, f-nin törəməsi də omeqanı verir, yəni 6t-dən də törəmə alsaz 6 verəcəkdi. 56. Açar sözlərdən müəyyən ardıcılqla istifadə etmə ilə mətni tamamlayın. Cismin digər cisimlərə nəzərən vəziyyətinin dəyişməsi, deməli, cismin digər cisimlərə nəzərən vəziyyətinin dəyişməsi mexaniki hərəkət adlanır. 5 Cismim vəziyyəti hansı cisimə nəzərən öyrənilirsə, hesablama cismi adlanır. 3 Trayektoriya maddi nöqtənin hərəkət zamanı izdiyi xəttdir. Cismin başlanğıc vəziyyətini onun son vəziyyəti ilə birləşdirən istiqamətlənmiş düz xətt parçası parçasına yer dəyişmə deyilir. Yer dəyişmənin dəyişmə yeyinliyini xarakterizə edən kəmiyyətə sürət deyilir. Çünki v = s/t-dir. Yəni sürət yer dəyişmənin dəyişmə yeyni idi. 5 3 2 1 və 4. 50. Uyğunluğunu müəyyən edin. Düz xətlər üzrə cismin sürətinin proyeksiyası zamanla sı grafik verilmişdir. AB hissəsində. AB hissəsinə baxırıq. Sürət qrafiki zaman oxuna yaxınlaşır. Yəni bu yavaşlayan hərəkətdir cismin təcilinin proyeksiyası mənfidir bu yanlışdır sürət qrafiki yuxarı gedirsə deməli təcil müsbətdir a bə 0-dan cismin təcilinin proyeksiyası müsbətdir və sürət və təcil əks istiqamətdə yönəlib doğrudur çünki bu yavaşlayandır burada v-si mənfidir c və d variantı a bə aittir bc-yə baxırıq bc hissəsində sürət 0-a bərabərdir yəni cisim sükunətdədir cismin təcil sıfıra bərabərdir. B-ni də bura yaza bilərik. Həmçinin sürəti də sıfırdır, amma burada elə bir variant verilmiyib. CD-yə baxırıq. Aşağı gəldiyinə görə a kiçikdir sıfırdan. Yəni təcilin proyeksiyası mənfidir və yeyinləşir, zaman oxundan uzaqlaşır. Ona görə sürət və təcil eyni istiqamətdə yönəlir. 1-ci də sürət qrafiki zaman oxuna yaxınlaşdığına görə yavaşıyandır. Yəni təcillə sürət əks istiqamətdədir və qrafik yuxarı getdiyinə görə təcil müsbətdir. Üçüncüdə sürət və təcil əks istiqamətdə. Üzr istirirəm. İkincidə sürət sıfıra bərabərdir, təcil də sıfırdır. Burası sükunət halıdır. Üçüncüdə isə zaman oxundan uzaqlaşır, yeyinləşəndir. Yeyinləşəndə təcillə sürət eyni istiqamətdə yönəlir və aşağı gəldiyinə görə təcil müsbətdir. Üzr istirirəm, mənfidir. 1-ə CD, 2-yə B, 3-ə isə A və E variantları. 58 çatdıq situasiya tipli tapşırıqlara. Sükunət vəziyyətindən bərabərtəzlikdə başlayan cisim 5-ci saniyədə 27 metr yol getmişdir. Cismin təcilini hesablayın. N-ci saniyədə yolun düsturunu yazırıq. L = a/2 (2n - 1). Burada L = 5 = a/2 (2*5 - 1) = 27-yə. Burdan 8 bölünsün 2 vurulsun 2 də 5'im 10'dur 1 çıxanda 9 bərabərdir 27. -də. Yəni 9a bərabərdir 2 vurulsun 27. -də. a da bərabərdir 6. 54 bölünsün 9 o da təcil verir 6 atsa bunu başqa üsullarla da yaza bilərsiz. ATQ 0-dan başlayırsa AT kvadrat bölü 2-dir. 5-ci saniyədə getdiyi yolu tapanda S5 = S5 5 saniyə getdiyi yol - 4 saniyə getdiyi yoldur. Yəni bir dəfə S = AT kvadratı bölü 2-də A-nın yerinə 5, bir dəfə də 4 qoyacağıq. Onda yazarıq A vursun 5-in kvadratı 25 bölü 2 - A vursun 4-ün kvadratı 16 bölü 2. 25-dən 16-sə çıxanda bu verir 9. a/2 = 27. 9a = 54. a da bərabərdir 6. Bu üsulla da həll edə bilərdiniz. Çünki 5-ci saniyəyə gedilən yol demək 5 saniyə tapmaq üçün 5 saniyə getdiyi yoldan 4 saniyə getdiyi yolu çıxırıq. Hər iki usul doğrudur. Bu ikinci usul tambal verilir. Bu da birinci usuldu. Birinci usul düsturla yazılır. İkincidə isə sadəcə qaydadır. Yəni 5 saniyəyə gedilən yolu tapmaq üçün 5 saniyə getdiyi yoldan 4 saniyə getdiyi yolu çıxırıq. 59. Cismin hərəkət tənliyi 10^6t - 3t^2 şəklindədir. Cismin başlanğıc koordinatı, başlanğıc sürətini və təcilini müəyyən edir. X-in tənliyini iki tərəfli yazarıq. X = 10^6t - 3t^2 Bunun altından tenli yazıram. X beraberdi X sıfır üstecel V sıfır T üsttecel A T kvadratı bölünsün için. X sıfır beraberdi 10 metre. Yanında hiç olmayan X sıfırdı. Sonra burada oklanca gösteririm. Yanında T olan V sıfırdı. Yani V sıfır beraberdi 6 metre bölünsün saniye. Ve tercihli mühendisliğinde A beraberdi menfı 6 metre. metr bölünsün saniyə kvadratı. Niyə -6? Çünki a bölünsün 2-yə baxırıq, -3-dür. Deməli, a da -6-dır. Burada başqa bir şey lazım deyil, sadəcə qiymətləri müəyyən edirsiniz. 60-cı sual. R radiuslu çevrə üzrə V sürəti ilə hərəkət edən cismin T zaman fasiləsində dövrlərinin sayı hansı ifadə ilə təyin edilir? 60-da öncə sürətin düsturunu yazırıq. V = 2πr n bölünsün t-yə. Bu düsturdan dövrlərin sayını tapanda n bərabərdir vt bölünsün 2 pi rdir. Bizdən də istədiyimiz dövrlərin sayıdır. V sürəti ilə r radiuslu çevrə üzrə t zaman müddətindəki hərəkət edən cismin t zaman müddətindəki dövrlərin sayı bu düsturla təyin edilir. vt bölünsün 2 pi r. Er. Beləcə 12 noyabrda keçirilmiş, deməli 10-cu və 9-cu sinifləri əhatə edən zirvə mövzusu dərsini yekunlaşdırdım. Xatırladıram ki 11-ci sinifi öncədən sizinlə paylaşmışam. Sizdə də izahın etməyimi istədiyiniz videolar varsa, testlər varsa PDF-i mənə göndərə bilərsiniz. Həmçinin 7-ci, 8-ci siniflər üçün də bir şad xəbər verim ki, tezliklə fənn müsabiqəsinə aid olan sualların da izahını paylaşacağam. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun. Növbəti videolarda görüşənə qədər.